Nikos Ayağı kimi tanınan blogger Nicat Şakirlinin cinayet işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Unikala reportu istinadən xəbər verir ki, bu barədə qərar Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Samir Əliyevin sədirliyi ilə keçirilən prosesdə elan edilib. Prokuror Orxan Mehdiyev məhkəmədə təqsirləndirilən şəxsin 6 il müddətində azadlıqdan məhrum edilməsini istəyib. Qeyd edək ki, ötən ilin avqustunda Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə yük maşınına çırpılıb. Qəza nəticəsində avtomobildə olan blogerin dostu Ruslan Məmmədov vəfat edib. Nicat Şakirlinin sağ qolu dirsəkdən amputasiya olunub.